Beynəlxalq Mətbuat Günündə, Anamın Ad Günündə və bu gözəl may ayında Beynəlxalq Aləmdə ölkəmiz, dəyərli oğullarımız haqqında yayımlanan bir episoda yazdım. Qisas vampirliyi yoxsa vətəni təpəgözdən xilas etmək istəyi. Qurban bəyin qurbanlarla mübarizəsi, dırnaq arası hərbiçi olmayan İsa Sadıqovun şərəfi kimi olmayan xəyanətlər haqqında sərt faktların konstatasiyası üzərində gəzişmələr. Olduğum məkandan asılı olmayaraq, informasiya əldə edə bilərsən, amma və lakin nə dərəcədə həqiqət olmağını yerində aydınlaşdıra bilərsən. Həm hadisə, həm də yerində olmayan Qurban Məmmədovun və İsa Sadıqovun aprelin 30-undan Azər Fridovun xətti ilə sosial şəbəkələrdə yayımlanan məlum bölümündə hədəfə Mayıs Barxudarov da gətirilib. Dilə gətirənin kimliyi halda önəm daşımazdı ki, dilə gətirənə də, rəy verənə də şəraiti sıravi adam yaradaydı. İkisi də ictimai sahəsi həyatda personadır. Qurban Məmmədov kifayət qədər informasiyalı, sabahlı, məntiqli, cəsarətli, faktlarla necə və nəfə işləməyi bacaran, həm də və eyni zamanda kəm fürsət. Allah üç nəfərin əlinə fakt verməkdə peşman olub. Şeytanın, Qurban Məmmədovun və mənim. Amma mənim Əl-Həzrət şeytandan və cənab Qurban Məmmədovdan fərqim olur ki, istənilən halda faktdan xalqın və dövlətin xeyrinə, soydaşlarımıza ziyanı vurmamasından yana istifadə etmişəm. İçimdə kim vulkanının palçığı yoğrulmayıb. Qurban Məmmədovun xalqın qəhrəmanı olmasını qəbul etmək olar. Adam siyasi mübarizə labirintlərinin bütün krasvordlarını, çaynvordlarını, kriptoqramlarını uğurla və dırnaq arası əla qiymətlərə layiq həll edib. Dırnaq arası ağ günə çıxıb, amma və lakin bəşəri və dini şəri qanunları da gözəl bilən Qurban Məmmədov heç bir yəhudinin kompüterlə belə hesablaya bilmədiyi şahmatvari gedişləri də öncədən görüb. Şəxsən mən adamın mübarizə üsullarını təqdir edirəm o məqamacan ki, siyasi dırnaq arası işxalçılığı, işxalçı siyasəti üzə çıxır. Yəni, Talleyrand, Churchill, Stalin konsepsiyası hərəkətə keçənəcən. Düzdür, Qurban Məmmədov çox az hallarda bunu büruzə verir. Gizlətməyə yolu qalmır. Məcburən ələ verir özünü. Amma yenə də. İsa Sadıqov döyüş meydanında, bəli, döyüş meydanında Müdafiə Nazirinin döyüş hazırlığı üzrə mavini və korps komandirliyinə zəng yüksəlməsinə baxmayaraq erməni ilə üz-üzə qalanda heç bir rəşadəti, zəfəri olmayan, əksinə, siyasi səbatsızlığından ölkəni çinədanına yığdığı kompromatlarla tərk edib qaçaq düşməyə zəng fərari bir qəhrəman sosial şəbəkələr üstündən lazım gəlsə ayrıca yazı həsr edərik. Məlum verilişdə dəfələrlə zabit şərəfimə, Qurana and olsun deyən İsa Sadıqov, zabit və həm də vətəndə şərəfini 2003-cü ilin o üzündə uğursuz cəhdi ilə itirib, bir mənalı, əlincə qalasında. Sadəcə Azərbaycan siyasi mübarizə tarixinin o şərəfsiz mərhələsidir ki, biz iqtidarın prezervativ kimi istifadə edib atdığı tullantıları da dırnaq arası millətin anası, millətin atası rangına yüksətmək zorunda qalmışıq. Ona görə ki, onlar iqtidarı tənqid edir. Ziyalarımız dırnaq arası yazısı ziyalıdır. İctimai şəxsdir, amma siyasi mövqeyi bildirməyə bilər, qədərincə şərəfsizləşməyəcən tərəqqi edib. Bu da ayrı yazılıqdır. Konkretləşdirək. İsa Sadıqov işgəncəyə məruz qalmış əsgərin dediklərinə istinadən mühakimə yürüdür ki, Mayıs Barxudarov öz xəyanətini ört-bastır etmək istəyir deyə əsgərə döydürür, işgəncə verir və yaxud buna razı olub. Stop. Bir dəqiqə əvvəl, əgər şübhələnirsən deyən polkovnik deyir ki, müvafiq orqanlar var, araşdırma aparmalıdır. Amma özü həmən hökm çıxarır, ittiham yürüdür. İsa Sadıqov o 2 dəqiqədə, 15-ci dəqiqədən sonra səsləndirdiyi fikirlərə görə əvvəl əmgəyi, kəllə sümüyü sındırılıb, beyni sıxarılmalı, beyni güllə ilə dağıdılmalı, sonra ağzından vurulmalıdır. Məntiqsiz və
öhdəm atan dilinə heç kəlbətini bulamaq da rəva görülməməlidir. Niyə? Adam əskərin mayın 6-sından iyun 6-sına qədər gözləri bağlanaraq, diqqətlə qulaq asın, gözləri bağlanaraq, mühakim olunan, işkəncə verilən, yaddaşı pozulan zərəsəkənin ifadəsini ihtiyarlı sayır. Və nə özü, nə də Qurban Məmməd o sual vermir ki, əskər, mənim balam, sənin otağına aparıldığın şəxs doğrudan mı Mayıs Barxudarov idi? Sən şəkillərdən gördüyün Mayıs Barxudarov idi. Rütbəsindən, otağından, olduğu yerdən bildin mi korpus komandirin otağındasan, korpusun yerləşdiyi ərazidəsən? Gözü bağlı olan əskər, işlərini və görmədiklərini ancaq həqiqətən başına gətirilənləri danışır. Qurban Məmmədovla da isə Sadıqov ah ufla millət üçün patriotluqlarını sərgiləyir. İkisinin də ağına gəlmir ki, araşdırsınlar, Mayıs Barxudarov mayın 6-sında harada olub. Amma dırnaq arası xəyanətlərini ötbasır etmək üçün işkəncə verdiyi hökmünü çıxarırlar. Adam, adamlar belə olmur araşdırma, belə olur həqiqət üzə çıxarma, belə olur ədalətinin təntənəsinə nail olma. Qurban Məmmədov, sən qoşunasan, dürremantın bu cəmiyyət məni faşə etdi, mən bu cəmiyyəti faşəyə çevirərəm deyən qəhrəmanı yox. Qurban Məmmədov, axı sən zorakılığa, işkəncəyə, fiziki mənəvi zorlanmaya qarşı çıxış edirsən, mübarizə aparırsan, axı sən dindən imandan danışırsan, axı sən bir qəlbin qırılmağının Məkkənin dağılmasına bərabər olduğunu bilirsən. İsə Sadıqov bilməsə də, nə döyüşməyi, nə şərəfi, nə Allahı dini. Sual verməli deyildin ki, mənim əskər balam, sən doğrudan Mayıs Barxudarov şəxsin gördün, o dedi aparın. Mayıs Barxudarov heç demədi, soruşmadı, əskər, sən nəyə görə şübhəlilər siyasətə düşmüsən, kimsən, hardan əskər gəlibsən, necə oldu səndən şübhələndilər? Bilirsən, o əskər balamız kimdən danışır, kimin ünvanı deyir, ay Qurban bəy? Bəxtiyar Vahabzadənin dediyi kimi, Mayıs Barxudarov kanselyariya, dəftərxana generalı deyil axı, ay Qurban Məmmədov, bilirsən axı, bilirsən axı, yegan Azərbaycan generalıdır ki, döyüşlə general rütbəsini alıb, döyüşərək, qələbə qazanaraq. 6 il bu xalq Mayıs Barxudarovun döyüş qələbəsi üstündə yaşayıb, qələbəyə köçlənib. Bu xalq, bu dövlət Mayıs Barxudarovdan sonra şahid olub əskər ardınca əmrinə. Bu ordunun əskəri dünyada yeganə əskərdir Mayıs Barxudarova görə ki, irəli əmrini öz-özünə verib, komandiri ardınca deyib. Dünya Mayıs Barxudarova görə şahidlik edib komandir tankın üstündə döyüş atırır. Sənə 30 il həsrət qaldığın torpaqlardan bir əlçin, bir ovuz, bir qarış, bir təpəlik qələbə sevinci dadızdıran komutan əskərini incə verərmi? Utanmadınız mı? Düşüncənizdə belə buna yol verməyi demirəm, müzakirə aşmaqdan, hökm çıxarmaqdan? İsə Sadıqov, hansı xəyanətini örtbasdır edib Mayıs Barxudarov? Lələtəpə, Cucuq Mərcanlı qələbəsini xəyanət sayırsansa, bu xalqın 6 illik sevinciri xəyanət sayırsansa, sənin vicdanına və zabir şərəfinə göz dəyməsin. İsə Sadıqov, düzəməlli Azərbaycanca düşünə bilməyən, hərbi strukturu ancaq Rus ordusunun kisirə kopiyası kimi görən İsə Sadıqov, NATO və Türk ordusundakı patriotizmdən, idarə etmədən, qələbə taktikası və strategiyasından xəbərsiz İsə Sadıqov, aprel döyüşlərində hansı xəyanət etmişdi Mayıs Barxudarov? Sənin heç xəbərin var Azərbaycan ordusunda Türkiyədə hərbi təhsil alıb gələnlər əskərlə necə davranır? De görək də, hansı xəyanət edib Mayıs Barxudarov? Hansı ölkənin agentinə çevrilib? Hansı əməliyyatdan sonra? Mayıs Barxudarovun döyüş yoluna şahid bir nəfəri də danışdırdınızmı ki, biləsiniz, Mayıs Barxudarovun nəinki özü heç əskəri xəyanət etməz? Bu əskərini qurban verməz. Danışdırdınız, ay millət fədailəri. Mayıs Barxudarovun yüzlərlə kəşfiyyat silahdaşları olub, yüz dəfələrlə kəşfiyyata gedib, erməninin içində mahasirəyə düşüb, yarıb mahasirəni, çıxıb, qayıdıb, dövlət üçün əhəmiyyətli məlumatları gətirib, dövlət tapışıqlarını uğurla yerinə yetirib. Hər əməliyyatının vətən və dövlət üçün faydası nəzərə alınaraq həm mükafatlandırılıb, həm də rütbəsi artırılıb və məğlub çıxdığın 93-cü ilə qədərki döyüşlərdən sonra
ilk qələbəni sənə qazandırıb xalqa, dövlətə. İşte Sadıqov şərəfini və Quranı and içərək şahid gətirəndə Allah ikra edirdi Qurban bəy. Müzakirə boyu Mahiz Barxudarovu üzrü xalqa, Çinlərin sökməyə, hesabat verməyə dəvət edirdiniz. Maraqlı gəlirdi sizə, görəsən Mahiz Barxudarovu kim müdafiə edəcək? Mən cavab verirəm, deyirəm, Mahiz Barxudarovu Allah və Əlahəzrət Fakt müdafiə edəcək. Şərəfin, döyüşün, qələbənin nə olduğunu bilməyən İsa Sadıqov kimlərinin şərb öhdanlarından, qiyabi hökmlərindən. Maraqlanın. Tapın, araşdırın, görün həmin günlərdə harada olub Mahiz Barxudarov. Mayın altısından start götürən tərtər işinin bir episoduna çevirmək istədiyiniz Mahiz Barxudarovun korpusunda əməliyyata start verənlər çox qısa müddət hərəkət edə biliblər. Proses dayandırılıb və artıq 4 ildir ki, birinci qrup işgəncə verənlərdən ibarət dəstək etdikləri cinayətə görə cəza çəkirlər. İkinci qrup yüksək rütbəliləri isə hal-hazırda məhkəmə məsuliyyətinə cəlb olunub. Xüsusilə vurğulamaq istəyirəm. Mahiz Barxudarov 2015-ci ildə 2-ci Ordu Korpusunun komandir təyin olunandan bu günə qədər şəxsi heyətdən bircə əskər və zabit də düşmənə casusluq və vətənə xəyanət etməyib. Üstəlik də 2017-ci ildə may ayının sonlarında Türkiyədən, müalicədən qayıdandan sonra məhz onun da təşəbbüsü ilə baş verən hadisələr qanuna müvafiq şəkildə xüsusi xidmət və hüquq mühafizə orqanları tərəfindən araşdırılıb, bir nəfər də düşmənə işləyən şəxsin olmadığı müəyyənləşib. 2-ci Ordu Korpusu 44 günlük vətən müharibəsində ən çox şəhidlər verib. Bütün ərazilərin azad olunmasında əskər və zabitlərin müstəsna xidmətləri var. Əskərlərindən öndə olan Mahiz Barxudarov dəfələrlə yaralanıb, qanı bu torpağa qarışıb. Mavini, sürücüsü, adyutantı dəfələrlə yaralanıb və şəhid olub. İsa Sadıqov 7 rayonun azad olunmasına görə Ali Başkomandan tərəfindən təltif olunan bu cür şücaətli bir generalı hansı dırnaqarası faktlar əsasən vətənə xəyanətdə, casusluqda ittiham edə bilirsən? Torpaqlar azad etmək, yaralanmaq nə vaxtdan xəyanət sayılır? Qurban Məmmədov, xəyanət edən, Azərbaycan bayrağına şərəfsizlik gətirən Sıravidən mayora qədər 22 hərbiçinin işi isə Mahiz Barxudarovun komandir olduğu korpusun ərazisində yox, tamam ayrı bölgədə olub. Onlar da məhkəmə qarşıda çıxarılmaqda. Millət və dövlət imic üçün sizin kimi patriotluq etmirlər. İsa Sadıqov kimi diletant hərbçiləri qəhrəman edəndə ağzınız dalına dirənəcək də əlbəttə ki. Əzizim Qurban bəy, mən sevinirəm ki, siz siyasi səhnəmizin iqtidarlı müxalifətlə əksər cəngavərlərini, dırnaqarası cəngavərlərini kirə çıxarırsınız. İsa Sadıqov kimi zabit şərəfindən, döyüşü xarizmasından uzaq kimsələr sizin kimi dırnaqarası akulanın nefrində özünü qətl edir. Və məhz həmin yayımə dediyinizi sizə ünvanlayıram. Əgər tez-tez özünüzə əl yeri qoyurdunuz bu, əgər şərt budaq cümləsinin atributu ilə. Üzə çıxsa ki, Mahiz Barxudarov mayın altısında hara dolub və bu proseslərdə iştirakı qeyri-mümkündür. Ondan tələb etdiyinizi özünüz edin, lütfən. Nəzərinizə çatdırıram. Azərbaycan xalqının qələbə inamını öldürmək, Azərbaycana xilas gətirə biləcək oğulları məhv etmək Rusiyanın, İranın 250 illik imperiya maraqlarının əsas qayəsidir. Siz kimə xidmət edirsiniz? Qurban Məmmədov, İsa Sadıqov. Siz Mahiz Barxudarov kimi döyüş generalını rəsxuda verməklə özünüzün Rus kəşfiyyatına işlədiyinizi bəyan etmirsinizmi? İsa Sadıqov tarixi də hərbini bildiyi qədər bilə bilər. Axı siz Qurban Məmmədov tarixi gözəl bilirsiniz. SSR-nin qələbə qazanmasında müstəsna xidmətləri olan Jukovu müharibədən sonra sürgünə ona görə göndərdilər ki, daha müharibə olmayacaqdı. Axı, fərqində niyə varmırsınız ki, bizim müharibəmiz hələ bitməyib? Harada dalacaqsınız Mahiz Barxudarov kimi vətən üçün döyüşən generalı? Güya öz vətəndaşları ilə döyüşən generalların bu hərbi genosidinin fərqində deyilsiniz? Anlamaq bu qədər mi çətindir ki, bu xalqın içində bu vətənin torpaqlarını döyüşüb azad edən generalların üstünə gələn, bu xalqın özündən olub özü ilə olmayan namərdləri ilə döyüşə minlərlə şəhid, qazi, qatqın ailəsi çıxacaq?
Mən mi sizə Qurban Məmmədova, sizə Sadıqova anlatmalıyam ki, dəyərli oğullarımızı qorumaq imkanlarımız nə qədər məhduddur? Sizin o məlum verilişə baxandan sonra 3 gündür hissimi, acığını soyduram ki, məntiqli və faktlı subutlu cavab verim. Həm də sizə qəzəbim artsın. Üzrxahlıq ölünü diriltmir. Üzrxahlıq güllə yarasını, işkəncə yerlərini sağaltmır. İskiləri bərpa etmir. Vərdiş etməyin üzrxahlığa. Cinayət varsa, onu törədən cəza almalıdır. Millətin şərəfli və ləyaqətli oğulları da cinayətkarlara qatırıb qətl edilməməlidir. Ərklə, umacaqla, vətən və dövlət, xalq namına deyirəm, yığışdırın evinizdən şərəfin, dinin, qanunun böyründən, altından, yanından keçənləri. Sizin məsuliyyətsizcəsinə bəyanatlarınız, dırnaq arası müdürüş və cahan şümul fikirləriniz bizim onsuz da az olan gücümüzü alır. Nəzərə alın ki, biz Azərbaycanda yaşayırıq və Azərbaycan üçün yaşayırıq. Azərbaycanı qoruya bilən oğullardan məhrum etməyin əmin olmadığınız böhtanlarınızla, təsdiqlənməmiş ehtimallarınızla, zonsuz da qorumaq adı ilə məhvə aparırsınız. Qorumaq istəsəniz belə özünüzü çatdıra bilməzsiniz. Aeroportdan qoymazlar. Yadınızda saxlayın, vətəndən qaçmağa imkan var, vətənə qayıtmağa yox. Qayda biləcəyiniz vətəni sizə verəcək oğulları güllə qabağına verməyin. Azərbaycanda Maiz Barxudarov kimi peşəkar və təmpərvər general haqqında ittiham edici şəkildə düşünmək belə təhqiramizdir. Əziz Qurban bəy, ümid edirəm ki, bu mətni mən deməmiş də efirinizdən oxuyacaqsınız. Bu həm də sizin həqiqətin yanında olmam istiyanızdır. Baxın, o verilişdən sonra Maiz Barxudarov haqqında yazılanlara, axı dəfələrlə demişəm, bu ölkədə böhtan atanları yox, həqiqəti deyənlər ağzından güllələyirlər. Nə qədər özünü bilməzə, vurdum duymaza Maiz Barxudarov haqqında ağlına və ağzına gələni deməyə, yazmağa imkan vermişsiniz. İti öldürənə sürüttürərlər. Buyurun, heç vaxt özünü görmədiyim, heç bir təmasım olmayan vətənimə ruslu farslı erməniləri 220 ilə gətirilən fazilənin fəsadlarını aradan qaldırmaqda qəhrəmanlıq nümunəsi göstərən 44 günlə şəhadətli və müzəffər qələbə serenadası dadızdıran Ali Boş komandanın möhtəşəm generalı Maiz Barxudarov haqqında bildiklərimi, öyrənişlərimi, hamının bildiyi faktları bir də oxuyun və görün, anlayın ki, siz nə etmişsiniz. Hörmətlə, möhtərəm və möhtəşəm Aydın Zan medalını sinəsinə taxdığınız Aydın Caniyev. Hörmətli Aydın Zanın bu yazısına yüzlərlə, minlərlə müxtəlif bir-birinə zidd olan rəylər yazıldı. Məncə, onlardan birini mütləq sizin diqqətinizə çatdırmalıyam, hörmətli Etibar Qərib. Etibar bəy yazır. Hörmətli Aydın Zan, yazınızı və ona yazılmış rəyləri oxuduqdan sonra belə qənaətə gəldim ki, Qurban Məmmədov tərtər işi ilə bağlı apardığı araşdırmanın davamını sizə buraxmalıdır. Və sizdən ricam bu olacaq ki, Maiz Barxudarovu işkəncə ilə öldürülən gənc zabit Sadıqlı Adilin ölüsündən qorumağa davam edəsiniz. Qurban Məmmədov bunu bacarmadı. Çünki generalları deyil, məhkəmələrdə uruzdurulmuş zərər çəkənlərin müdafiəsinə cəhd etdi. Aydın Zan qardaşım, 44 günlük müharibənin qəhrəmanı bəllidir. Azərbaycan əskəri. Sözsüz ki, əskəri qələbəyə aparan generallar hamımızın gözündə qəhrəman idilər. İl Ali Başkomandan da. Amma və lakin tərtər işi araşdırmaları izi sevimli generallarımıza apardı və ortaya saysız hesabsız suallar çıxardı. Allaha dua edək ki, heç olmasa hamımızın sevimlisi olan general Maiz Barxudarov törədilmiş bu ağır cinayətlərdən salamat çıxsın, qürurumuz sınmasın. Siz bu yazınızla Qurban Məmmədov sevməyənlərin qəhrəmanı ola bilmirsiniz, amma heç bir tutarlı fakt ortaya qoya bilməmsiniz. İsa Sadıqova verdiyiniz məsləhətlərdən birini də mən sizə verim.
Buyurun, gelin General Barxudarovla müsahibə edin. Sabirli Adil'in atasının ittihamlarına ondan cavab alın. Bacararsınız mı? Yüzlərlə əsgər zabitin həyatı məhv edilib. Anaların fəryadı qulaq batırır. Hanı sənin qəhrəman generalların? Hanı? Niyə aidiyyatı dövlət orqanları susur? Kimə lazımdır bu pafosları yazınız? Generalı qorumağa mı? Onsuz da onları 4 ildir qoruyan məhkəmələr var da, əzizim. Aydın can. Arxalıya arxa durmaq sənlik deyil can qardaş. Hətta o qəhrəman olsa belə. Əgər əliniz generallara çatmırsa, o zaman çıx efirə, zərərçəkənlərə səmimi olaraq suallarını ver. Həqiqəti üzə çıxarmağa bundan yaxşı yol mu var? Mayıs Barxudarovun sifarişi ilə işgəncə verilib öldürülmüş zabitin atası danışdı. Hürmətli etibar gəlib özünün bu rəyinə Sabirli Adilin atasının video müsahibəsini əlavə edib, hamı məsləhət görərdim ki, onu mütləq izləsinlər. Təşəkkürlər, sağ olun.